Söz-söhbətlər gəzirdi ki, güya mənə hansısa deputat ev bağışlayıb. Publika az xəbər verir ki, bu sözleri pişik ləqəbi ilə şov-biznesdə məşhurlaşan müğənni Günel Ələkbərova qonaq olduğu MTV-də yayımlanan Tarixin Bir Günü verilişində deyib. O qeyd edib ki, hazırda yaşadığı evi özü alıb. Stat. Mən görməmişəm ki, hansısa verilişdə kiməsə nəyisə real gətirib bağışlasınlar. Söhbət verilişdə müğənniyə real hədiyə bağışlamaqdan gedir. Həyatda əlbəttə ki, belə şeylər olur. Bu zamana kimi idarə etdiyim avtomobilləri mənə hədiyə ediblər. Real həyatda mənə evdə avtomobil də bağışlayıblar. Günel ictimai nəqliyyatdan istifadə edib, efirdə isə yalandan bahalı villasının olduğunu söyləyən həmkarlarından da danışıb. Stat. Misal üçün eləsi var ki, çıxır. Mən heç kim, yəni ki, elə bilirlər də nədir, nə deyil də. Mən necə yalandan çıxım deyim ki, məsələn, nə bilim, mən 100 minlik maşını almışam, 300 minlik ev almışam, mən bunu özüm işləyib almışam. Mümkün deyil də. Lap toya, nə bilim, maksimum ged yarım saat 15 minlə. Sənin salonun var, geyimin var, keçim var, o var, bu var. Səhv deyirəm. O demək deyil, sənə kimsə bağışlayıb. Sənin qadın pərəstişkarın ola bilər, ailənin sevinci ola bilərsən, tutaq ki də. Kimisə bir xoş gündə gəlib gözəl iştirak edə bilərsən, o jest eləyə bilər, bu başqa. Amma bəzən baxırsan ki, qurban olum, marşrutka ilə gedib gələnlər göstərirlər yarım milyonluq villalarını. Öz əziyyətimlə aldım. O nətər olur, qurban olum. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.